yay transfer pəncərəsində heyətini Sterling, Koulibaly və Kukurelia kimi oyuncularla gücləndirən Chelsea rəhbərliyi daha bir futbolçunu komandaya gətirməyə hazırlaşır. Zadəganların növbəti hədəfi Milanın üzvü Rafael Leao-dur. London klubu keçidin baş tutması üçün bir neçə futbolçunu Milana göndərməyə hazırdır. İngiltərə mətbuatının əldə etdiyi məlumata əsasən, Leao özü də Premier Liqada çıxış etmək istəyir. O nümayəndələrinə transfer pəncərəsinin sonuna dək müqavilə baxımından razılıq əldə etməyi tapşırıb. Qeyd edək ki, Portuqaliya Sportinginin yetirməsi olan Rafael 2019-cu ildən Rossonerilərin şərəfini qoruyur. Leao Milanın heyətində bütün turnirlərdə 117 görüşdə 27 gol vurub. 23 yaşlı Winger ötən mövsüm komandası ilə A seriyasında çempion olmaqla yanaşı 34 maçda 11 qolla diqqət çəkib. Daha əvvəl Lille klubunda çıxış edən oyuncu Portuqaliya millisinin üzvüdür. O yığma forması ilə 9 qarşılaşmada meydana çıxsa da fərqlənə bilməyib.